liflərin vəziyyəti necədir? Yeni liflərin quraşdırılması ilə bağlı xəbərlər səsləndi. Hansılar yeniləcək? Hansı ərazilərdə olan lifləri yeniləyəcəklər? Nə vaxt olacaq proses? Bu məsələni biz araşdırdıq. Sizi təqdim edib bərabər izləyək. İşləmir, elə vaxt olur ki, işləyir, təmin edirlər. Çoxdan köhnə liftləridir. Değişirsə yaxşı olur. Xeyri bulanda əlbəttə əziyyət çəkir uşağına. Çıxıb çıxmaq olmur. İşləməyəndə piyada gəlir də yuxarı. Bakı sakinlərini ən çox narahat edən problemlərdən biri istismar müddəti bitən və hələ də yenisi ilə əvəzlənməyən liftlərdir. Tez-tez xarab olan, istismar müddəti bitən və istifadə yararsız liftlər şəhərdə daha çox Sovet dövründə tikilən 9 mərtəbəli binalardadır və burada yaşayan sakinlər üçün bu hündür mərtəbəli binaların pilləkanlarında hər gün piyada qalxıb düşmək adi bir hal alıb. Mən şəkərim, elə olur düşmürəm saatlarla, günlərlə. Çünki çıxamıram. Əgər əlaçsız yerdə olaramsa, bir mərtəbə, bir nəfsdə mən göz zorla qalxıram. 30 ildir mən burada yaşayıram. O lift 30 ildir işləyir. Çox xarab olub. Xəstəsi olan var. Sonra qalxmaq nətər qalxacaq. Bəs o hamısı bilirsiniz, çox doğrudan əziyyətlidir ha. Bu liftləri vaxtı-vaxtında baxımları, servisləri olunmur, aparılmır. Sovet dövründən hətta istifadəyə verilən liftlər, kabinalar hələ də mövcuddur. İstismar müddəti bitibsə, artıq yararsız vəziyyətdədirsə, təbii ki, bu dəyişilməlidir. Ümumilikdə paytaxtda 5000-dən çox köhnə lift var. Bu ilin sonuna kimi Bakıda istismar müddətini başa vuran 542 liftin yeniləri ilə əvəzlənməsi planlaşdırılır. Artıq liftlərin 458-i Bakıya gətirilib. Ömrü 25 ildən yuxarı olan liftlər dəyişilir. Bu günləri bizim təsərrüfatda elə liftlər var ki, 40 il, 35 il, 38 il istismarda olandır. İndi sizin 800 liftləri dəyişdirdiniz, 35 ildən yuxarı istismarda olan liftlərdirlər, hansı ki dəyişdirilir. Yeni liftlər üçün dispetçer mərkəzdə qurulur ki, yaxın günlərdə o da istifadəyə veriləcək. Bu isə istənilən liftdə baş verən mümkün problemə 5-10 dəqiqə ərzində müdaxilə etməyə imkan verir. Növbəti 2-3 il ərzində paytaxtdakı bütün köhnə liftlərin dəyişdirilməsi nəzərdə tutulur.